Salam hörmətli izləyicilərimiz. Bax belə evlərimiz çıxdı satışa. Bax, bax, gördüyünüz kimi sırayla evlərdir. Yolu asfalt. Biz daxil olaq həyətinə. Evimizin həyəti bax belə genişdir. Burada 2 dənə, 3 dənə maşın saxlamaq olar. 4 otaqlı, 2 mərtəbəli tam mülkiyyət, kupçalı evdir. Evimizdə son tamamlanma işləri gedir. Pilləkənin balyasası qalıb. Sonra lakı qalıb. Yerinin laminatı vurulub. Hörmətli izləyicilərimiz. Bax burada belə bir kladovkası var. Kladovka. Burada kuxladır. Kuxladır. Kuxla tam təmirli. Gördüyünüz kimi bax burada cüt daş. Cüt daşdır, işıqlı evdir. Evimiz işıqlıdır. Hörmətli izləyicilərimiz. Birinci mərtəbədə olan bax belə bir hamam tualetimiz var. Hamam tualetin aksesuarları qoyulacaq. Bir mərtəbəmiz bir mərtəbədə qoyulur, ikinci mərtəbədə qoyulmur. Burada isə bizim böyük otağımızdır. Yəni zalımız. Zalımız da böyükdür. Bax belə zövqlə işlənmişdir. Tavanda, divarlarda. Yaxşı evdir. Əla evdir. Kupçalı. Heydər Əliyev prospektindən 150 metrə. Yəni bazara yaxın, məktəbə yaxın, marketə yaxın. Əla bir evdir. Evimizin qiymətin videonun axırında qeyd edəcəm. Bax, bu arası 1 ilə 2-nin arası bax monolit betondur. Monolit beton. Biz ikinci mərtəbədə. İkinci mərtəbədəki bax sanuzel sanitar qovşaqdır. Burada ikinci mərtəbədə olan yataq otağımız. Yataq otağımız belə bir evdir. Evimiz samballı evdir, yaxşı evdir. Gözəl bir evdir. Bu ikinci mərtəbədə olan ikinci otağımızdır. Hə, burada isə belə bir xırda balkonumuz da var. Yəni evimizin balkonudur bura. Həyətimizdir. Üç dörd maşınlıq həyəti var. 1, 2, 3 maşınlıq həyəti var. Hörmətli izləyicilərimiz, evimiz 2 mərtəbəli, ortası monolit, 4 otaqdan ibarət və kupçalıdır. Evimiz startovu qiymətimiz 90 min manatdır. Real alıcıya cüzi endirim olunacaq. Sağ olun, kanalımıza abunə olmağı unutmayın.